31-ci turda maraqlı oyunlar, doğrudan maraqlı nəticələr. Orada çox maraqlı tur idi. Əlbəttə ki, turun mərkəzi görüşündən başlamaq istəyirik. Tofiq Bəhramov adına Respublika stadionunda. Kəpəz Şamaxı. Mənim üçün turun ən mərkəzi görüşü bu idi. Yəni bu mənim subyektiv fikrimdir. Ən maraqlı görüş. Mərkəz görüş. Ən maraqlı oyun deyim sizə hansı oldu? Deyim sizə. Sabah Səbail çox maraqlı keçdi. Möhtəşəm, dramatik. Şamaxı Kəpəzdə çox yaxşı keçdi. İndi yəni gəl bir şeyə açıqlama verək də. Verək deyəndə mənim sualım var. Bir dəqiqə deyəm. Afişası. Mərkəzi oyun adətən hansı oyuna deyirlər? Yəni bu oyunda cırışma var. Yəni bu komandalar yan-bayan gedir. Kimsə ya birinci liqa düşmək söhbəti gedir, ya da Avrokuboklara düşmək. Və hal-hazırda, yəni açıq danışaq da Qarabağla Neftçinin mərkəzi oyun demək düzgündür axı. Kənar oyun. Adi oyun, sıradan bir oyundur. Çempionluğun sən demiş, rəsmiləşdiribdir. Yox, rəsmiləşdirməyib. Bu rəsmiləşdirməyib. Real nə görsən? Yəni Yox, lapırlar rəsmiləşdirsin. Neftçi də Qarabağ Neftçi də deyir ki, qardaşım, mən çempionata fikir vermirəm, mənimki kubokdur. Çempionata fikir vermirsən, özün bilərsən. Sən ardıcıl 11-ci məğlubiyyəti alırsan Qarabağdan. Sonuncu dəfə Qarabağdan 2 il bundan əvvəl xal alıb. O da Lebonun vaxtında, xatırlayırsınız, Kelan Lebon Azər Arenada. Lebron James'i deyirsən. Yox. 4 ildir də 1-1 bitmişdi. 4 ildir də uda bilmir. Sonuncu ilə qələbəsini də Samir Abbasov Neftçi. Amma burada bir şey də var ha. Uşaqlar, siz bunu fikirləşmirsiniz. Nə idi o? Bolqar, Ahmed Ahmedov. Ahmed Ahmedov. Amma burada bir moment də var. Ola bilər ki, bunu bir plan kimi fikirləşiblər Neftçidə, Neftçinin oyuncuları ki, bax biz 4 ildir qələbə qazana bilmirik. İndi qazana bilərdik. Amma gəlin indi qazanmayaq. Gələn il 5 il yubiley olsun da yubiley qələbəni qazanaq. Yubiley illə. O da ola bilər. Möhtəşəm. Qələbə bir qırağı. Ardıcıl 5 oyundur, Qarabağın qapısına qol vura bilmir. Yəni bu Neftçinin gücsüzlüyündən danışmır. Bu Qarabağ, yəni başqa səviyyədə. Deyirlər, futbolçular deyir, biz əlimizdən gələni eləyəcəyik, qələbə üçün meydana çıxıq. Mən inanmıram, yalan danışırlar. Neftçidə hamısı yalan danışır. Yox, Qarabağ imkan vermir axı nəsə eləsin Neftçi. Başa düşdüm, imkan vermir. Qarabağdan necə olur ki, bu mövsümdə Turan Tovuz, Araz Naxçıvan, yeri gələndə digər komandalar... Yəqin daha çox istəyiblər. Neftçi bir xal belə qopara bilməyib hələ ki. Bilmirəm vallahi. Samir Abbasova da sual verirlər mətbuat konfransında ki, yəni bu nə ilə əlaqəlidir də? Yəni Neftçinin niyə Qarabağla oyunları alınmır və əgər Neftçi Qarabağı məğlub eləyə bilmirsə, Avrokuboklarda işi nədir? Nə gəzir? O da yaxşı bir cavab verib əslində ki, məntiqlə bu düzgün yanaşma deyil. Yəni Qarabağı uda bilmirəmsə, mən Avrokuboklara getməli deyiləm. Anlayışı kökündən yanlış bir şeydir. Amma bizim səhvlərimiz çoxdur. Yenə də bu səhvləri görürük, yenə də bu səhvlər üzərində çalışırıq. Mənə sizin nə maraqlıdır? Neftçi artıq elə bir formaya düşüb ki, elə bir halda, elə bir vəziyyətdə, elə bir acınacaqlı durumdadır ki, Qarabağla oyunlarda 0-1 yox, 0-2 məğlub durumda çıxır oyuna. Yəni ilk hissədəcə artıq bütün mübarizəni həll eləyir. Bütün məsələni həll eləyir Ağdam təmsilçisi. Necə ki, bu oyunda oldu. 3-0 ilk yarıda. Qardaş, komanda ümumiyyətcə iki komanda bir-birindən oynayanda İsmail, yəni hər bir səndən potensialin üstün olan rəqiblə oynayırsansa və güclü olan komandanın məşqçisi, məsələn, oyunun başlanğıcından deyir ki, məsələn, ilk 10-15 dəqiqədə, məsələn, belə bir komandaya bir dənə qol vurası olsaq, o birisi komanda, məsələn, çökəcək. Zəif komanda isə güclüyə qarşı məşqçisi deyir ki, biri ya bizdən güclüdürlər. İlk 10-15 dəqiqədə çalışaq, qolu buraxmayaq. Təzyiqlərə tabi. Buraxsın da, ondan sonra da kayfavatlıq elə. Yox, yəni stres yoxdur üzərlərində də. Həm də. Baxsaq ki, məsələn, doğrudan da o riyazi məsələlərlə hansı ki, Samir müəllim 200 tur bundan qabaq fikirləşirdilər, məsələn ki, falan kəs orada udacaq, biz buradan udacağıq rəqibləri. Yadındadır, riyazi məsələlərlə deyirlər. Elə deyirdi, yəni bizim çempionatda da şansımız var. Şansımız var, amma özləri də indi anlayırlar, görürlər ki, yəni doğrudan da o şans yoxdur və bu oyunda da mən fikirləşirəm, deyirəm, yəni ki, bilirdilər ki, məğlub olacaq. Amma Neftçi də Qarabağa qarşı çıxıb oyunda elə məğlub durumda elə çıxıram, udacağam, onsuz da nətər gəldi çıxım. Elə təəssürat oyanır da, elə təəssürat yaranır. Qardaş, görsənir qıraqdan, amma futbolçu meydançaya çıxırsa, qardaş, orada cırışmağa çıxır, dalaşmağa. Neftçi ilə Qarabağın fərqi bilirsiniz nə idi bu son oyunda? Səni bilirsən nə gözləyir? Sən çıxırsan onun Astro ilə çıxırsan oynamağa Qarabağa qarşı. Sən 4 il tuta bilmirsən.
2 ildir qapısına bir dəfə yol tapmısan bir dənə qol vurmağa və bu şeyləri hamısını anlayanda futbolçunun özü də çıxır ən azından gözündə o acıqla, o zloşla gözü yana ki, çıxıb nəsə eləyim. Sən o acığı, o əzmi görürsən Neftçi futbolçuların vermir sənin gözün parıldasın. Qardaşım, sən o acığı, o əzmi görürsən Neftçi futbolçuların gözündə. O qığılcımı görürsən, hə? Yox. Heç kim görmür. Bir dəqiqə mənə Məsələ qulaq asın. burasındadır ki, Neftçi görün nə vəziyyətə düşüb ki, artıq Qarabağla oyunlar onlar üçün formaldır. Yəni bilirlər ki, çıxıb udacaqlar. Yəni o qədər rahat çıxırlar ki, nə azarkeş düşünən var, nə bilim Neftçi fanatı düşünən var. Qardaşım, Neftçinin psixoloji durumu hal-hazırda elədir ki, heç kimi fikirləşməyə halları yoxdur, ancaq özlərini fikirləşirlər. Bir, ikincisi, bayaq demək istədiyim, fərq nədədir? Və mən sizə qısa bir hekayə danışım. Mənim keçmişimdən də biz KVN oynayanda, KVN deyəndə Parniz Bakudan söhbət getmir. Gənc komandamız var idi, Agni Baku. Biz də Rusiyada çıxış edirdik 1-ci liqada. Birinci oyunda düşdük Perim komandasına qarşı. Perim şəhərinin komandası. 2000-ci il idi. Yəni bilgi üçün deyim ki, 2002-ci ildə həmən Perim komandası yüksək liqada ikinci yer tutdu. Yəni o dərəcədə güclü komandadır. O komandanın əsas oyunçuları da indiyə qədər siz Rusiya kanallarında görürsünüz. Yəni müxtəlif humoristik verilişlərdə. Sözüm nədədir? Biz çıxdıq bunlara qarşı. KVN-də bilirsiniz də 1 bal da utdum. Çox yaxşı şeydir. Nəticədir. 4,8 bal qalib gəldik bunlara. 4,8 3 müsabiqəyə. Aha. Oyundan sonra biz sevinirik təbii ki, onların komandasının administratoru xanım idi, belə kök xanım idi. İndiyə kimi yadımdadır. Keçəndə dedi pozdravляю, təbrik eləyirəm. Biz də ondan qabaq zarafatlaşırdıq, yəni bir-birimizlə zarafatlaşırıq orada. Dedim, çox sağ olun, deyirəm, amma üzrlü hesab eləyin də, yəni fərq belə böyük oldu. Dedi, yo, tembol edir, biz bilirdik ki, siz qalib gələcəksiniz. Bu söz məni tutdu. Niyə görə? Çünki çox vaxt bizə iftira atırdılar ki, siz pulla udursunuz oyunları. Amma vallahi deyirəm, yəni o vaxt Parniz Bakuda da sponsorumuz belə yox idi. Öz pulumuza gedirdik. Çöndüm, dedim, smısl edirəm, necə yəni şeydir, bilirdik. Bu da gördü mənim üzümü dəyişməyim. Dedi, Alik dedi, sizin komanda deyir, Qrimyorkadan çıxanda sizin gözünüzdəki parıltını gördük. Vallahi deyirəm, indiyə kimi yadımdadır. Deyir, bir-birimizə çönüb dedik ki, belə baxışla, belə parıltı ilə komanda uduzmur. Niyə? Çünki biz ora çıxanda bizim müəllimlərimiz, biz özümüz misal üçün biz oyun oynamağa çıxmırdıq. Qardaşım, KVN deyə yumor müsabiqəsidir. Biz şou göstərməyə deyil, rəqibi məhv eləməyə çıxırdıq biz. Bizim məqsədimiz rəqibi məhv eləmək idi. Təəssüflər olsun, Neftçidə o yoxdur hal-hazırda. Mən başa düşürəm Neftçinin oyunçularını. O qədər baskı altında hal-hazırda yaşayırlar demək olar. Sadəcə oynamaqdır. Çünki mən inanmıram küçədə kimsə onları görüb yaxınlaşıb şəkil çəkdirəndə desin ki, halaldır. Bəlkə küçədə görən də onlara deyir ki, bu nə biabırçılıqdır, niyə görə udursunuz? Çünki Neftçinin formasının adının, loqotipi demirəm, dəyişiblər. Yəni köhnə loqotipdən. Mənimki köhnə loqotipdir, amma Neftçinin adının ağırlığı var. Bu ağırlığa dözməlidir. Ağırlıq da qalmayıb da artıq. Yox, təəssüflər olsun, hələ ağırlıq qalıb. Sadəcə ağırlıq qalıb. Və sən Samirin intervyusunda bir dənə təzədən onu təkrar eləyə bilərsən, zəhmət olmasa. Nəyi? Dedin müsahibədə nə dedi oyundan sonra müsahibədə? Oyundan sonra təbii ki, deyib bizim futbolçularımız da çalışırlar, qələbə üçün meydana çıxırlar, amma yenə də bizim sistematik səhvlərimiz bizə mane olur. Bu səhvlər üzərində çalışmağa çalışırıq. Biz də bilirik vəziyyətimiz necədir, amma indiki vəziyyətdə bunu aradan qaldıra bilmirik, əfsuslar olsun ki, hər dəfə də eyni problemlə rastlaşırıq. Yəni şeydir, Samirə nə deyə bilərəm? Uğurlar. Samir Abbasov yaxşı məşqçidir. Samir Abbasovluq əslində burada bir şey yoxdur. Valla mənim Samir Abbasova da yazığım gəlir ki, özünü atıb odun altına. Mən Neftçi barəsində son sözümü deyirəm, son sözü bu günə lazım deyil. Neftçidə, gəlin belə eləyik, kim necə istəyir mənim başa düşsün. Neftçidə baş məşqçilik bir şey yoxdur.
Baş məşqçiliyi də oradan bir şey. Yox, mən sözümü dən çatdırım. O söhbət Baş məşqçiliyi bir şey yoxdur. Oyunçularlıq bir şey yoxdur. Rəhbərlikliyi bir şey yoxdur. Bizdə idi. Yox, yox, Bizə yox, yoruldu. yox. Azarkeşliyi də bir şey yoxdur. Sadəcə mən bu qənaətə artıq gəldim. Bir-birinə uyğun gəlmir bu 4 amil. Bunu uyğunlaşdırsalar bir mexanizm kimi çox yaxşı gəlir. Çünki hər istiqamətə 4 istiqamətdə gedirlər də. Rəhbərlik bir tərəfə, oyunçular bir tərəfə, məşqçi bir tərəfə, azarkeşlər bir tərəfə. Bunlar bir-birinə uyum sağlaya bilsələr, türklər demişkən, bir istiqamətdə irəlisələr, məncə Neftçini durdurmaq çox çətin olacaq. Amma hal-hazırda yenə deyirəm, mən baxıram oyunçulara. Yəni deyim ki, oyunçular çox zəifdir. Oyunçular zəifdir Neftçidə. Dostum, biz sən nə etmək lazımdır ümumiyyətcə? Hansısa bir baş məşqçi gəlirsə komandaya və sən onu bilirsən hansı potensiala malikdir, hansı futbol fəlsəfəsinə, biliyinə sahibdir, nə cür oyun taktikası var, nə cür oyun üslubundan sən futbol oynadırsan və doğrudan da neçə il bundan qabaq əgər sənə çempionluq yaşadıbdısa Samir Abbasov, okey, düzgün qərardır, gətirdik, qoyduq baş məşqçi. No, söhbət ondan gedir ki, sən nəsə bundan tələb eləmək istəyirsənsə, yaxşı da əlinə material verməlisən və yaxud şərait yaratmalısan və yaxud işinə mane olmamalısan. Başda mane olmurlar orada. Özü yazıq başını itirib bilmir komandanın bu tərəfə yönəltsin, o dalını yıxsın, qabağını yıxsın, orasını düzəltsin, media ilə danışsın, neynəsin. Özü də boynunu alır, deyir ki, qardaş biz də bilirik ki, bizim vəziyyətimiz, durumumuz bu dəqiqə pisdir. Və bu əlində olan bu futbolçularla özü də çıxıb orada açıq şəkildə deyə bilmir ki, qardaş, mən eləyə bilmirəm, bu uşağa başa salıram ki, sən çıx burada meydançada bunu belə elə. Bunun başqa üstünlük şeyləri var, hansı ki, özünə görə plusları var. Amma bunun bu plusları mənim indi oynatmaq istədiyim futbolda komanda üçün minusdur. Mən istədiyim şeyi hansı ki istəyirəm, İsmail, sən dala qabağa qaçacaqsan, komanda şəklində müdafiə olunacaq, komanda şəklində atakaya gedəcək. Yəni, Napadayeşi gəlib, ştraflı oyun başında patkat eləyəcəksən, adbor eləyəcəksən. Bu məsələn bunu istəyir. O futbolçu onu eləyə bilmir, yerinə yetirə bilmir. Müdafiədə məsələn hər oyun şeydən qol buraxır, nə bilim, Kəpəzdən qol buraxır, Qarabağdan qol buraxır, Arazdan qol buraxır, oradan qol buraxır. Hər oyun belə baxanda Paşiçi qol buraxır. Özü də deyir də, boynunu alır, deyir ki, qardaş, bizim müdafiədə səhvlərimiz var. Nəyi demək istəyirəm? Sənin sözünə qüvvət, ay Alik. Məşqçi məsələn gəlirsə, bax indiki pis durumda gəlib də Samir müəllim, düzdür? Komandanın acınacaqlı vəziyyətində. Xilaskar kimi gəlib. Etdiyi dövrdə də ən pis vəziyyətdə gəlmiş. Söhbət indi ondan gedir ki, indi çempionatın sonuna qədər çalışırlar ki, bir dənə şansı hansı ki qalır. İndi Neftçi nəyə çalışır səncə? Çempionatda 4-cü yer şansı əldən çıxdı demiyorlar. Ümid qalıb Kuboka, evdə birinci oyunda uduzub. Ümid qalıb Kuboka, elə bax, süzə də danışıram. Ümid qalıb Kuboka, düzdür? Çempionatda 4-cü yer əldən çıxdı. 4-cü yeri tutmaq mümkün olmayacaq.